Salam. Bugün ətirli, çox yumşaq, ağızda əriyən sadə keks reseptini bölüşürəm. Bunun üçün qaba 2 yumurta, 2 stəkan şəkər tozu əlavə edib həzmi 2 qat artana qədər çalırıq. Bir stəkan bitki yağı, 1 stəkan qatıq əlavə edib yenidən çalırıq. Üzərinə 1 paket vanil, 1 paket qabartma tozu, 2 stəkan yarım ələdiyim unu az-az əlavə edərək qarışdırırıq. Qatılıq bu cür olmalıdır. Bir orta boy almanın yarısını nazik formada doğrayırıq. Keks üçün bu qəlibdən istifadə etdim. Əgər istəsəniz başqa qəliblərdən də istifadə edə bilərsiniz. Qəlbi öncədən yağlayıb unlayırıq. Sonra hazır keks xəmirini əlavə edib yerə 1-2 dəfə vururuq ki, içərisində olan hava qabarcıqları çıxsın. Doğradığım alma dilimlərini də üzərinə düzürəm. %80 dərəcədə 30 dəqiqəyə bişiririk. Soyduqdan sonra qəlibdən çıxarırıq. Keks çox yumşaq olduğu üçün qəlibdən çıxaran zaman ehtiyatlı olmaq lazımdır. Üzərinə azca şəkər pudrası səpdim. Keks tamamilə soyduqdan sonra servis edirik. İzlədiyiniz üçün təşəkkür edirəm.